Cəmi 35 min manata Masazırda, məscidin yaxınlığında, Cümə məscidinin yaxınlığında, mərkəzi yola çox yaxın bir ərazidə, marşrutlara, manatlıq taksilərə yaxın bir ərazidədir. Ən yaxın marşrutumuz 535 nömrəli marşrutdur, cəmi 100 metrdir, 535 nömrəli, 569 nömrəli marşrutdur, 150 metrdir. Hardasa 250-300 metrdə 525 və 506 nömrəli marşrutda manatlıq taksilərə məsafəsi 300, hardasa 250-300 metrdir. Bura evimizin mətbəxidir, gördüyünüz kimi girişdən sağda reşitkalarına qədər quraşdırılıb. Bura evimizin hamam sanuzelidir, gördüyünüz kimi. Masazırda Cümə məscidinin yaxınlığında suyu, qazı, işığı hər biri daimidir. Bura evimizin bir yataq otağıdır. Bura isə digər yataq otağıdır. İki otaqdan ibarətdir. 35 min manatdır. Sayğacsız sayğaclarla bir yerdə 40 min manata tam təhvil veriləcək. Sənəd eskiz layihədir. Kim alsa birbaşa eskiz layihə adına çəkilir. Tam təhvil verilir evimiz. Gələrsiniz inşallah ev yəsini görüşdürərik. İdeal alıcılara endirim olunacaq. Sağ olun, salamat qalın.